Lotugül'ün yerinə təyinat, liderlik Namiq Səlifova verildi. Son dəqiqə. Xəbər verdiyimiz kimi kriminal aləmdə Lotugülü ləqəbi ilə tanınan Nadir Səlifov avqust ayının 20-sində Türkiyənin Antalya şəhərindəki mehmanxanalardan birində başından 4 güllə yarası alaraq qətlə yetirilib. Qətldən az sonra hadisəni törədən 25 yaşlı Xan Əhmədlinski kimi tanınan Xəqan Zeynalov Türkiyəyə polis tərəfindən saxlanılaraq məsuliyyətə cəlb olunub. Dünən İstanbulun Böyükçəkməcə rayonunda torpağa tapşırılan kriminal avtoritetin yeganə varisi, onun qardaşı, eyni zamanda qanuni oğru titulu daşıyan Namiq Bakinski kimi tanınan Namiq Səlifov təyin olunub. Operativ xəbər.az Rusiyanın Krem informasiya agentliyi ilə istinadən məlumat verir ki, Nadir Səlifov torpağa tapşırıldıqdan sonra Türkiyədə və eləcə də Rusiyanın müxtəlif şəhərində sxotka keçirilib. Keçirilmiş sxotkanın nəticəsi olaraq Namiq Səlifov Lotugülün yerinə lider təyin edilib. Eləcə də qeyd olunur ki, sxotkanın iştirak edən tanınmış avtoritetlər Namiqi qardaşı Nadir Səlifova bərabər nüfuza malik olduğunu və ona böyük ümidlər bəslədiyini bildirmişlər. Baxmayaraq, bu günlərdə Crime İnformasiya Agentliyinin direktoru Viktoriya Gefter məsələ ilə bağlı şəxsi versiya irəli sürmüşdür ki, cinayətkar aləmində liderliyi iddia edə biləcək yeganə kriminal avtoritet Suxumi kanalının lideri Merab Djanqvilezdir. Lakin kriminal aləmin son anda qəbul etdiyi qərar yenə Namiq Səlifovun yeganə namizəd olaraq qəbul edilməsi media rəhbərinin versiyasını alt-üst etdi. Xatırladaq ki, Namiq Səlifov Qeyla Kardavanının təşəbbüsü ilə 2013-cü ildə İspaniyada keçirilmiş sxotka zamanı qanuni oğru tituluna layiq görülüb.